Mən Yalçın Füzuli, bu rəvayətimi Ağsu rayonu Rəhimli kəndindən olan şəhidimiz Alxastı Rəvan Cəmil oğluna həsr edirəm. Atasından xatirə, Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Əvvəl verim salamı, dinləsin məni hamı. Yazmışam bir rəvayət, bunlar doğrudur əlbət. Şəhidimiz haqqındadır, igidimiz haqqındadır. Şəhid Alxastı Rəvan, əsl igid qəhrəman. 96-cı ildə, yanvar ayının birində, o Ağsu rayonunda, Rəhimli kənd ünvanında göz açıb bu həyata, sevdim anayla ata. Rəvan uşaqlığından, hələm uşaq çağından, işləyib zəhmət ilə, böyüyüb əziyyət ilə. Keçir xeyli zamanlar, ötür bir neçə anlar. Gedir hərbi xidmətə, xidmət edir dövlətə. O aprel döyüşündə, həmin döyüş günündə qanı durdu düşmənə, qardaş halaldır sənə. Xidməti vurur başa, qaydır evlə birbaşa. Yenə işləyir zəhmət ilə, kişi kimi qeyrət ilə. Qazanır halal çörəyini, təmiz tutur ürəyini. Bir gün götür qoy eləyir, özünə gözəl toy eləyir. Olur iki övladı, Ruqaya Məhəmməd adı. Ailəsi uşağıyla, iki yanan çırağıyla xoşbəxt həyat yaşayır o, həyat yükün daşıyır o. Öz dininin sadiqi, əhli beyt aşiqi, Allaha edir ibadət, hətta edib ziyarət. Məşədi və Kərbəlayı, hər gün edib duayı. Əl açaraq Allaha, sözüm bitməyib daha. 2020-ci ildə, sentyabrın 7-sində verildi müsahibə, başladı müharibə. Çox igidlər könüllü, gedir əskər könüllü. Rəvanda gedir hərbiyə, könüllü müharibəyə. Döyüşürdü qabaqda, düşməni dağda dağda. Döyüşdən doymuyurdu, ölümdən qorxmuyurdu. Su qovşan döyüşündə, həmin döyüş günündə getdi cavan canından, o son damla qanında. Şəhidlik oldu qisməti, bitdi şəhid şərbəti. Şəhid xəbəri gəldi, igid xəbəri gəldi. Doğma olanın bana, neynəsin ata-ana. Oğul bir bağlayırdı, ürəyini dağlayırdı. Ürəklər dönüb dağa, tapşırdılar torpağa. Allah rəhmət eyləsin, məkanın cənnət eyləsin. Rəvan kimi oğlanları, candan əziz canları heç vaxt unutmaq olmaz, yaddan çıxartmaq olmaz. Onlar tarix yazdılar, torpağımızı aldılar. Biz borcluyuq onlara, igid qəhrəmanlara. İndi sən cəmaətim, ey xalqım, ey millətim. Bu olan həqiqəti, yazdığım rəvayəti. Rəvanın atası danışdı, yandı ürək alışdı. Mən də götürüb qələmimi, çəkib kədərimi, qəmmi. Hamısını yazdım dəftərə, çatdırıram sizlərə. Şəhidlər ölməz etvar, vətən ölünməz etvar. Şəhidlər ölməz etvar, vətən ölünməz etvar.